Şuşa ve Cebrail şehirlerine köç intensivleştirilip paralel olarak azad olunan ərazilərdə yeni məşğulluq imkanlarının yaradılması üçün əlavə tədbirlər də hazırlanır. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədrinin müavini Fuad Hüseynov studiyamızın qonağıdır və köç prosesinin təşkili reinteqrasiya tədbirləri ilə bağlı suallarımızı cavablandıracaq. Fuad müəllim, salam, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Son proseslərdə və son informasiyalardan biz artıq müşahidə edirik ki, həqiqətən də işğaldan azad olunan ərazilərimizə həm vətənlərimizin qayıdışı tez-tez təmin olunur. Mən istərdim ilk olaraq bu prosesdən köç prosesinin təşkili ilə bağlı son məlumatları paylaşasınız, sonra təbii ki, suallarımız olacaq. Öncəliklə dəvətinizə görə minnətdarlığımı bildirmək istərdim. Səhər agentinin yenidən qonağı olmaqdan olduqca məmnun duyuram və sizi və simanızı geniş tamaşaçı auditoriyasını ürəkdən salamlayıram. Xeyirli sabahlar deyirəm. Müzəffər Ali Başkomandanımızın rəhbərliyi ilə Rəşadətli Ordumuz tərəfindən 44 günlük vətən müharibəsində və ötən il lokal antiterror əməliyyatında qazanılan və ölkəmizin ərazi bütövlüyünü və tam dövlət suverenliyini bərqərar etmiş tarixi zəfərin məntiqi nəticəsi olan böyük qayıdışın biz hamılıqla Azərbaycan xalqı, Azərbaycan milləti olaraq təntənəsini, sevincini və qürurunu yaşamaqdayıq. Bu şanlı tarixi bizə bəxş etdikləri, sevinci bizə bəxş etdikləri üçün ilk növbədə Müzəffər Ali Başkomandanımıza müqəddəs ruhları qarşısında baş əydiyimiz və Allahdan daima rəhmət dilədiyimiz şəhidlərimizə və Allahdan sağlıq və şəfa dilədiyimiz bizim cəngavər qazilərimizə borçluyuq. Və bugün biz böyük iftixar hissi ilə qeyd edə bilərik ki, böyük qayıdış uğurla icra olunmaqdadır. Şərqi Zəngəzur və Qarabağ iqtisadi rayonlarında sözlə ifadə oluna bilməyəcək tərzdə geniş bərpa quruculuq işləri aparılır, yeni infrastruktur qurulur, torpaqlarımız minalardan və digər partlamamış hərbi sursatlardan təmizlənir və keçmiş məcburi köçkün soydaşlarımızın qayıdışı və dayanıqlı məskunlaşdırılması təmin edilir. Köç əlbəttə ki, mərhələli şəkildə aparılır. İlk növbədə ən ağır şəraitdə məskunlaşmış, kompakt məskunlaşma obyektlərində, yataqxanlarda, sanatoriyalarda, pansiyalatlarda, digər inzibati binalarda, həmçinin digər vətəndaşlara məxsus evlərdə və mənzillərdə müvəqqət məskunlaşan keçmiş məcburi köçkün soydaşlarımıza üstünlük verilir və hər bir keçmiş məcburi köçkün ailəsi ailə tərkibinə uyğun olaraq mövcud qaydalara əsasən tam şəffaflıq və obyektivlik şəraitində püşkətma yolu ilə mənzillə və yaxud evlə təmin edilir və həmin püşkətma mərasimləri geniş ictimaiyyətin iştirakı ilə Dövlət Komitəsinin, həm Prezidentin xüsusi nümayəndəliklərinin, yerli rayon icra hakimiyyətlərinin, komitə yanında İctimai Şuranın, kütləvi informasiya vasitələrinin və təbii ki, məcburi köçkünlərin özlərinin, icmalarının iştirakı ilə aparılır. Və onu da qeyd etmək istərdim ki, bugünədək artıq 9 yaşayış məntəqəsinə, o cümlədən 5 şəhər, Şuşa, Xocalı, Laçın, Füzuli və Cəbrayıl şəhərlərinə və 4 kənd, Laçın rayonunun Zabux və Sus, Ağdərə rayonunun Talış və Zəngilan rayonunun Ağalı kəndinə 9000-ə yaxın, daha doğrusu 8660 nəfər keçmiş məcburi köçkün soydaşımızın qayıdışı və dayanıqlı məskunlaşdırılması təmin edilmişdir. Təbii ki, növbəti illərdə bu proses daha geniş vüsət alacaq, daha da intensivləşəcək. Eyni zamanda keçmiş məcburi köçkünlər arasında sorğuların keçirilməsi də aparılır ki, bununla bağlı da istərdim izləyicilərimizə məlumat verəsiniz. Çox gözəl buyurdunuz Vəfa xanım. Böyük qayıdış proqramı və onun tədbirlər planında qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi 5 fəaliyyət istiqaməti üzrə əsas icraçı qurum, 12 fəaliyyət istiqaməti üzrə isə əlavə icraçı qurum kimi müəyyənləşdirilmişdir və həmin 5 fəaliyyət istiqamətindən biri də məhz keçmiş məcburi köçkün soydaşlarımız arasında sorğuların, sosioloji sorğuların, tədqiqatların aparılması və köçlə, qayıdışla bağlı ilkin proqnozların hazırlanmasıdır. Bu sahədə Dövlət Komitəsi mütəmadi öz işini aparır və bugünə dək, yəni 2022-ci ildən başlayaraq 320 min nəfər
keçmiş məcburi köçkün soydaşımız arasında sorğular aparılmışdı. Həmin sorğuların nəticələri Dövlət Komitəsi nəzdində yaradılmış qayıdış və reintegrasiya elektron idarə sisteminə yerləşdirilmişdi ki, bu da e-gov.az vasitəsilə bütün dövlət serverlərinə onun çıxışı vardı. Bu sahədə Dövlət Komitəsi ölkəmizin aparıcı təhsil müəssisələrindən biri olan ADE universitetilə çox sıx əməkdaşlıq şəraitində öz fəaliyyətini qurur. ADE universitetinin çətiri altında Elm və Təhsil Nazirliyinin İqtisadiyyat Universitetinin, yəni beyin mərkəzləri, yəni elmi caminin cəlb olmuş alimləri, mütəxəssisləri bu sorğularda iştirak edir. Və onu da iftiharla qeyd etmək istəyərdim ki, keçmiş məcburi köçkün soydaşlarımızın mütləq əksəriyyəti nəinki öz doğma torpaqlarına qayıtmaq niyyətini bildirmiş, həmçinin aktiv olaraq, fəal olaraq bərpa quruculuq işlərində cəlb olunmalarını xahiş etmişdir. Bu sorğular həm telefon vasitəsilə, həm üzbəüz aparılır və müxtəlif sosial-iqtisadi aspektləri əhatə edir və təbii ki, böyük qayıdış prosesinə bu sorğuların olduqca böyük tövbəsi var. Onu da qeyd etmək istəyərdim ki, qayıdışın beynəlxalq qanunvericiliyi təsbit olunmuş formada 3 əsas parametrləri könüllülük, ləyaqətli və təhlükəsiz qayıdışdır və məhz könüllüyü təmin etmək məqsədi ilə beynəlxalq qanunvericiliyə, beynəlxalq insan hüquqları normalarına uyğun olaraq Dövlət Komitəsi tərəfindən keçmiş məcburi köçkünlər arasında sorğular aparılır. Dövlət proqramı çərçivəsində təbliğat işləri ilə bağlı da istərdim izləyicilərimizə məlumat verəsiniz. Əsas fəaliyyət istiqamətlərindən biri də Dövlət Komitəsinin əsas fəaliyyət istiqamətlərindən biri də məhz təbliğat, təşviqat, maarifləndirmə işlərinin aparılması, böyük qayıdış prosesinin, köç prosesinin yerli və xarici kütləvi informasiya vasitələrində işıqlandırılmasıdır. Və bu sayədə Dövlət Komitəsi mütəmadi olaraq öz işini aparır və elə məlumat üçün bir sıra statistik rəqəmləri səsləndirmək istərdim. Bugünə dək böyük qayıdışa dair dövlət proqramı çərçivəsində 21 kütləvi tədbir təşkil edilib, 28 infotur, yəni işğaldan azad edilmiş Şərqi Zəngəzur və Qarabağ iqtisadi rayonları, həm jurnalistlər, rəssamlar, fotoqraflar, yazarlar, könüllülər, keçmiş məcburi köçkün, digər sahələri əhatə, tələbələr, yəni onların infoturları təşkil edilmiş, 27 fleşmob, müxtəlif əlamətlər günlərlə bağlı Dövlət Komitəsi tərəfindən təşkil edilmiş, 190 video çarx hazırlanmış və televiziya kanallarında və həmçinin sosial şəbəkə hesablarında paylanılmışdı. Yenə də müxtəlif sahələri, həm qayıdış prosesinin, sosial müdafiə tədbirlərinin. Fatmən, bu tək Azərbaycana aiddir, yəni Azərbaycan kontentində təbliğat prosesidir, yoxsa beynəlxalq televiziyalarda da, beynəlxalq televiziyalarda, beynəlxalq kanallarda bu yaxınlarda, məsələn, Dövlət Komitəsində həm Böyük Britaniyadan, İspaniyadan, İtaliyadan jurnalistlər olmuşdu. Dövlət Komitəsinin rəhbərliyindən böyük qayıdışla bağlı müsahibələr almış, ümumiyyətlə böyük sürətlər hazırlanmış və xarici mətbuatda da bu məsələ geniş işıqlandırılmışdır. Yəni o qeyd etdiyiniz 190 çarxın fərqli dillərə tərcümə edilməsi və təbliğat istiqamətində də işləyir? Bəli, bəli. Ondan başqa 50 min nüsxə, broşur bütün işğaldan azad edilmiş rayonlara aid, onların tarixinə, mədəniyyətinə, etnografiyasına, abidələrinə həsr olunmuş, belə qısa şəkildə broşurlar hazırlanmış, həm Azərbaycan, həm ingilis dillərində və xaricilər üçün olduqca böyük maraq doğurur. Onu da qeyd etmək istəyərdim ki, Dövlət Komitəsi ADE Universiteti ilə əməkdaşlıq çərçivəsində yerli və xarici diplomatlar üçün mühazirələr söyləyir. Məhz böyük qayıdışla uzun sürən köçkünlük və həsrətlə gözlənilən qayıdış mövzusunda mühazirələr oxunur və bugünə dək artıq 15-ə yaxın belə bir mühazirələr oxun. Hər bir mühazirədə 30-40 nəfər diplomatlar, xarici, yerli diplomatlar beyin mərkəzlərinin nümayəndələri iştirak edir və təbii ki, bu da təbliğat baxımından olduqca mühüm əhəmiyyət kəsb edir. Dövlət Komitəsinin sosial şəbəkələrində də
Yani YouTube, LinkedIn, WhatsApp, diğer sosyal şebekelerinde bu ilin yanvar ayından sentyabr ayına kadar ümumilikdə paylaşımlara 2,5 milyon bakış olmuş ki, bu da elbette ki yüksek bir göstericidir ve büyük kaydışa əhali arasında olan marağın, dikkatin bir təzahürüdür. Ve tabii ki bu sahədə Dövlət Komitəsi bundan sonra da öz işini devam ettirecek ve fırsatdan istifadə edilir. Yerli kütləvi informasiya vasitələrini və o cümlədən sizin kanalınıza Real TV olarak büyük qayıdış prosesini real, online rejim şəklində işıqlandırmaq üçün minnətdarlığımı bildirirəm. Təşəkkür edirəm Fatma. Biz eyni zamanda reintegrasiya məsələsində de toxunaq. Çünki həmvətənlərimizin bu ərazilərə 30 ildən sonra qayıdıb yaşaması üçün müəyyən bir prosedur lazımdır ki, müəyyən bir işlər lazımdır ki, o da yaşayışda, yəni sosial proseslərdə vacib əlamətlərdən biridir. Reintegrasiya prosesi necə təşkil olunur? Reintegrasiya tədbirləri də təbii ki, dayanıqlı məcburi köçkün icmalarının yaradılması üçün olduqca mühüm əhəmiyyət kəsb edə bir məsələdir. Möhtərəm Cənab Prezidentimiz dəfələrlə bəyan etdiyi kimi, ümumiyyətlə, böyük qayıdışın əsas amillərindən, əsas faktorlardan biri bəs məşğulluq məsələdir. Çünki məşğulluq böyük qayıdışın belə deyək əsas komponentlərindən birini təşkil edir və Dövlət Komitəsi də Dövlət Komitəsinin olan məşğulluq departamenti də bu sayədə müntəzəm fəaliyyətini göstərir. Keçmiş məcburi köçkünlər üçün təlimlər keçilir, bizneslə bağlı təlimlər keçilir və artıq gözəl göstəricilər də var, həm fiziki, həm hüquqi şəxslər. Məsələn, 325 fiziki şəxs və 55 hüquqi şəxs artıq keçmiş işğaldan azad edilmiş ərazilərimizdə Qarabağda və Şərqi Zəngəzurumuzda artıq biznes fəaliyyətinə başlayıblar və bu sayədə də Dövlət Komitəsi tərəfindən reinteqrasiya tədbirləri həm aidəti dövlət qurumları, həm də ki, biznes təşkilatları ilə birlikdə həyata keçilməkdədir, davam etdirilməkdədir. Fatma, biz bilirik ki, abadlıq quruculuq işləri eyni zamanda evlərin, inzibati binaların tikilməsi o qədər də sadə bir proses deyil. Ələ xüsus nəzərə alsaq ki, həmin ərazilərimiz minalarla çirkləndirilib, xeyli sayda partlamamış orada. Proses, yəni, o proses də bizə həmin həmvətənlərimizin öz doğma el-obalarına qayıdıb yaşamasına mani olan elementlərdən biridir, amma Azərbaycan dövləti bunun mani olmasına icazə vermir. Və həmin ərazilərə qayıdıb yaşayan vətəndaşlarımızla görüşəndə digər şəxsə soruşurlar ki, bəs minalar varmı, orada necə yaşayırsınız və s. Minalardan qorunma, ümumiyyətlə, həmin o minalarla çirkləndirilmiş ərazilərə daxil olmama kimi bir təbliğat prosesi necə aparılır? Təəssüflər olsun ki, erməni vatandaşları bizim torpaqlarımızı minalarla və digər partlamamış hərbi sursatlarla o səviyyədə çirkləndirmişlər ki, bugün beynəlxalq ekspertlərin rəyinə görə həmin sahələr, ərazilər dünya üzrə ən çirklənmiş ərazilər siyasındadır və artıq bugünədək 380-ə yaxın mülki əhali minalardan həlak olmuş və yaxud müxtəlif dərəcədə xəsarətlər almış və əfsuslar olsun ki, keçmiş məcburi köçkün soydaşlarımız da onların sırasındadır. Qaçqınların və məcburi köçkün işləri üzrə Dövlət Komitəsi olaraq mina təhlükəsizliyinə dair biz çox fəal şəkildə aidəti qurumlarla, o cümlədən Azərbaycan Mina Təmizləmə Agentliyi, ANAMA, Azərbaycan Qızılay Para Cəmiyyəti ilə sıx əməkdaşlıq şəraitində fəaliyyət göstəririk. Keçmiş məcburi köçkünlər üçün çox sayılı təlimlər keçirilir. Training of trainers, təlimlər üçün təlimatlar aparılır. Müxtəlif broşurlar, video çartlar hazırlanır. Niderlandın Mine Mark təşkilatı ilə interaktiv şəkildə, yəni məcburi köçkün uşaqları, şagirdləri, məktəbləri üçün interaktiv şəkildə mina təhlükəsizliyinə dair təlimlər keçirilir ki, təbii ki, çünki əsas bizim amalımız keçmiş məcburi köçkün soydaşlarımızın təhlükəsiz tərzdə öz doğma torpaqlarına qayıdışını təmin etməkdir. Və təbii ki, bu sayədə də Dövlət Komitəsi öz fəaliyyətini gələcəkdə daha da intensivləşdirəcək.
Fatma, biz beynəlxalq əməkdaşlıqdan danışdıq və beynəlxalq təbliğatdan danışdıq. BMT-nin Qaçqınlar üzrə Ali Komissarlığının İcraiyyə Komitəsinin oktyabrın 15-də Cenevrədə keçirilən 75-ci sessiyası baş tutub və oradakı iştirakla bağlı da və ümumiyyətlə sizə ünvanlanan suallar və yaxud da maraqlandırılan onları məsələlərlə bağlı istərdim ki, məlumat verəsiniz izləyicilərimizə. Siz tam doğru buyurdunuz. Ötən həftə Cenevrədə Millətlər Sarayında BMT Qaçqınlar üzrə Ali Komissarlığının İcraiyyə Komitəsinin 75-ci yubiley sessiyası keçilmişdi və həmin sessiyada onu da qeyd etmək istəyirəm ki, 2012-ci ildən etibarən Azərbaycan həmin qurumun, yəni BMT Qaqın idarə edici orqanı olan İcraiyyə Komitəsinin tam hüquqlu üzvüdür. Azərbaycan nümayəndə heyətinin rəhbəri olaraq Azərbaycan hökuməti adından böyük qayıdışla bağlı ümumiyyətlə Azərbaycanda qaçqın və məcburi köçkün probleminə ölkəmizin ali rəhbərliyinin başçılığı ilə Azərbaycan dövləti tərəfindən göstərilən diqqət və qayğıdan bəhs etdim, hesabat verdim. Böyük qayıdış çərçivəsində görülən işlərdən, böyük qayıdışın beynəlxalq qanunvericiliyə uyğun olaraq, beynəlxalq insan hüquq normalarına əsasən aparıldığını vurguladım. Təbii ki, mina terroru haqqında Ermənistanın hələ də bizim keçmiş məcburi köçkün soydaşlarımıza öz doğma torpaqlarına, təhlükəsiz qayıdışına mane olan mina terrorundan söhbət açdım və qeyd etmək istəyərdim ki, bu hesabat ictimaiyyət tərəfindən olduqca böyük diqqətlə, maraqla qarşılandı və müxtəlif, yəni qayıdışla bağlı müxtəlif suallar ünvanlandı. Təbii ki, orada yenə də erməni tərəfinin cəfəngiyyət dolu, iftira dolu suallarına və yaxud belə deyək iddialarına biz tutarlı cavab verdik. Fatməm, təşəkkür edirik. Çox sağ olun. Həqiqətən də məsuliyyətli işdir və bu məsuliyyətli işinizdə komitəyə uğurlar arzu edirik və həm vətənlərimizin tez bir zamanda işğaldan azad olunan ərazilərə öz doğma elobalarına qayıtmasının təmin olunmasındakı işlərlə bağlı növbəti dəfə yenə qonaq edəcəyik sizi. Çünki bu proses uzun müddətlidir. Təşəkkürlər bir daha. Təşəkkür edirəm. Minnətdarım. Qeyd edim ki, studiyamızın qonağı qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi sədrinin müavini Fuad Hüseynov idi və biz onunla birlikdə işğaldan azad olunan ərazilərimizə qayıdışın təmin olunması və böyük qayıdış çərçivə proqramında həmin o həm vətənlərimizin 30 ildən sonra vandallığa, barbarlığa məruz qalan yerlərdə necə abadlıq quruculuq işləri çərçivəsində tikilən evlərdə məskunlaşmasını, təbii ki, onların reinteqrasiya prosesini və təbii ki, təbliğat, təşviqat prosesini ki, dövlət tərəfindən aparılır. Eyni zamanda minalarla çirkləndirilmiş ərazilərdəki üzərində necə müdafiə etməlidirlər, necə qorumalıdırlar. Bu məsələlərə toxunduq